Azərbaycanın ən ağrılı, eyni zamanda gürur mənbəyi olan səhifələrindən biri olan 20 yanvar faciəsinin 31-ci il dönümüdür. Hər il yüzlərlə, minlərlə ziyarətçini qəbul edən şəhidlər xiyabanında hazırlıq işləri yekunlaşıb və müxtəlif rəngli qərənfillərdən kompozisiyalar hazırlanıb. Əvvəllər mən bura elə bir hisslə gəlirdim içimdə, amma mənim qürurum sınmışdı. Mən başı aşağı gəlirdim, şəhidlərdən xəcalət çəkirdim. Deyirdim, görəsən bu şəhidlər bizə nə sual verir? Sual verirmi ki, biz qanımızı tökdük, amma davamı olmadı bunun. Niyə torpaqlar alınmadı? Biz buna iz qoyduq, addım attıq. Bu, niyə bu davamı? Sağ olsun, möhtərəm prezidentimiz İlham Əliyev. O yumruğu göstərə, qalibiyyəti bizə yaşatdı. Əvvəllər, bəli, qanımız yerdə qalmışdı. Elə fikirləşirdik, nə eləyək, necə eləyək. Amma indi şükür Allaha ki, biraz ürəkli gəlirik. Ürəyimizə biraz ola bilsin ki, tikanlar çıxıb. Allah can verənlərə rəhmət eləsin.